Azərbaycan Gənclər Təşkilatları Milli Şurasının sədri Məryam Məcidova, Qarabağ qazisi Kamil Musəvi, Azərbaycan Dövlət İqtisad Universitetinin müəllimi, Human Foundation-ın təsisçisi Fəridə Əskərzadə, Yeni Azərbaycan Partiyası Gənclər Birliyinin sədri Seymur Orucov, Regionların İnkişafı İctimai Birliyinin nümayəndəsi Aydan Ramazanova, Naxçıvan Müəllimlər İnstitutunun müəllimi, Tələbə Gənclər Təşkilatının sədri Ayxan Hüseynli, Azərbaycan Dövlət İdman və Bədən Tərbiyəsi Akademiyasının tələbəsi Ülkər Əsədova, Şəhid Polkovnik Leytinant Raqif Orucovun oğlu Akşin Oruclu, Asan Könüllüsü Emilya Bayramova çıxış etdilər. Sonra bir qrup gəncin təltif olunma mərasimi keçirildi. Tədbir Azərbaycan Respublikasının dövlət himninin səsləndirilməsi ilə yekunlaşdı. Sonra Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Ukraynada yaşayan soydaşlarımız Umud və Sabir Şirinov qardaşları ilə görüşdülər. Dövlət başçısı həyatları təhlükəyə məruz qalan insanların xilası zamanı göstərdikləri şəxsi şücaətə görə onları igidliyə görə medalı ilə təltif etdi.